Ceylan Momoğlu. Qadının 3 yaş dövrü romanından bir hissə. Doğuma qonaqla ilk görüş. 15 iyul 1991-ci il. Doğuma qonaq bizi gözləmirdi. Kənd avtobusundan düşüb yoxuş aşağıca qaçanda həyəcanım artmışdı. Tanımadığım yerlərə səyahət edəndə həmişə belə coşub daşıram. Nənəm gələn evləri kənddən xeyli aralı idi. Anam arxadan səsləndi. İlahə, gözlə, birlikdə çıxaq qarşına. Təvrilib anamın üzünə baxanda çöhrəsində bizimki kimi sevinç, həyəcan hissinin ifadəsini görməyib üzüldüm. Sevincliy olan qardaşımdır. Çəpiş kimi o yan bu yana tullanaraq ətrafa baxır. Kəndi gəlmə həyəcanına dol-dolu yaşayırdı. Nihayət səs-küyümüzü eşidib xeyli yaşlı bir ağsaqqal kişi qabağımıza çıxdı. Əldən ayaqdan düşmüş görünürdü. Əlində də əsə vardı. Anamı tez dürtüb kim olduğunu soruşanda doğma qonağın əri olduğunu dedi. Sonradan başa düşdüm ki, istəsəydi ona öyə yatamdı deyə bilərdi. Onun ardından da yaşlı bir qadın çıxdı. Üzünə baxanda duruxub qaldım. İlahi, üz çizgiləri, gözləri, qaşları ilə necə də anama bənzəyirdi. Daha doğrusu anamına bənzəyirdi. Qaribe və anlaşılmaz doğmalıq hissi içmədildi. Yaşlı qadın yoldaşının donuq gözlərindən fərqli olaraq bizi təbəssümlə qarşıladı. Elə sevinirdi, özünə yer tapa bilmirdi. Gəlişimiz deyəsən doğurdan da onun üçün gözlənilməz olmuşdu. Həyəcandan gəh o yana, gəh də bu yana qaçırdı. Ay qurban oğlum sizə, bəs niyə xəbər eləməmsiz? Adam bir deməs ki, hazır olun, gəlirik. Lap başımı itirdim. Gəlin, gəlin, xoş gəlmisiz. Keçin, rahatlanın. Heyvanları yerbəy edib gəlirəm. Mən bu dəqiqə. Yaşlı qadının anamdan fərqli, şirin danışığı ürəyimə yağ kimi yayılsa da, bir anlıq gözlərimi nönündə yuxumdakı o naməlum qadının üzü gəlib dayandı. O qadını realda görmək fikri məni qorxudur, dələ edirdi. Amma yaxşı ki o üz bu yaşlı qadının üzü olmadı. Ən azından buna görə bir az toxtdum. Anana əşyaları içəri aparmağa kömək edəndən sonra qardaşımla yaşlı qadının yanına tövləyəcündük. Axı maraqdan ölürdük. Yaşlı qadın inəyi saxıb qurtarmışdı. Köpəkləmiş südlə dolu sərnici götürüb ayağa qalxanda bizə baxıb gülümsədi. Ay qurban sizə. Necəsiniz? Adınızı deyim bir görüm hələ. Bizimlə danışanda sanki nədənsə ehtiyat edirdi. Mənim adım Hekimətdir. Qardaşım o dəqiqə irəli atıldı. İnşallah. Hikmətli ömrün olar, ay qurban sənə. Yaşlı qadın yenə şirin dili ilə sehrlədi bizi. Mən isə ilahə. Səsim o qədər yavaş çıxdı ki, özüm güclə eşiddim. Maşallah. İlahə özlü bir nənəm varmış ki, bir suydan nənəsinə oxşayır. Hoşbəxt olasız hər ikiniz. Yaşlı qadının bu cavabından qardaşımla heyranlıqdan ağzımız açıq qaldı. Sizin də adınız Somaydı? Anam demişdi ki, Doğma qonaqsız. Dilləndi. Hım. Doğma qonaq. Əlini çənəsinə qoydu. Nəsə fikirləşib dedi. Elədir. Mən sizin başı bəlalı Humaynənizəm. Qonaq olmağıma gəldiyidə, doğma yayat. Onsuz da hamımız bu dünyada qonaqıq, əzizlərim. Bəs biz sizin yeyindil? Hikmət saf uşaq marağı ilə soruşdu. Hə başınıza dönüm. Taleyimiz belə gətirdiyik, belə gətirdi. Cavab verdi. İnəyin altından ayağa qalxdı. Əllərini ətəyinə silib ikimizi də bağrına bastı. Saçlarımızı qoxuladı. Dərindən nəfəs aldı. Anamın bizi qucaqlamasından fərqli idi. Amma yadda değildi. Bənzərliyi vardı. Qardaşımla mən elə bir buzdan yonulmuş heykəllərdik cavabın təsirindən heyranlımış. 20-dən tərpənməyə cəsarət etmirdik. Tanımadığımız yaşlı qadının, üstəlik çox gözlədiyimiz doğma qonağının birdən bir anləmizə çevrilməsi əsl möcüzə kimi görünürdü. Nə deyəcəyimizi bilmirdik. Sanki dilimiz tutulmuşdu. Nənəmə bir də başdan ayağa sözdür. Bəlkə də əvvəllər uca boy imiş, indi boyu kiçilmishdi. Həyat ona azca gözbəllik də qazandırmışdı. Əllərinin Barmaqlarının damarı çıxsa da, üzü hamar, saçları da şəvək kimi qara idi. Səmassı kədərli idi. Bəzi zamanlarda qara, xırda gözləri işıq saçırdı. Başı söhbətə qarışdığından sağdığı inəyin balasını da unutmuşdu. Tez Buzovun ipini açdı, anasının altına apardı. Buzov dizlərini yerə diriyib tələsə-tələsə əlməyə başladı. Buzovu gözlətdiyimiz üçün anası da elə az gözlülüklə əmirdi. Elə bil bu dəqiq yeməyini ağzından alacaqlar. Hərdən də anasının yeləninə möhkəm kəllə atır, sanki deyirdi: "Südün hanı, niyə məni saxlamamısan?" Az əvvəlki heyrätimizin əriməsi və bizim üçün yeni olan mənzərlərə tamaşa etməkdən aldığımız həzz ilə qərar verdi ki, qardaşımla evin həyətini gəzək. Nənəm doğumu qonağa belə tezliklə danə deməyə dilim öyrəşməsə də razı olmadı. Əvvəldə təchirləyək deyə bizi evə apardı. Nənəm süfrəni bir göz qırpımında hazırladı. Allah verəndən nə varsa ortaya düşdü. Nənəmin bu yaşda belə qıvraq olmasına heyranlıqla tamaşa edirdim. Süfrədə anama baxdım. Yenəkədərli idi. Süfrədəkilərdən yeyəndə elə narazı görünürdü ki, elə bil özünü yeməyə güclə məcbur edirdi. Məni elə gəlirdi ki, o buna sonuncu ümidi ilə gəlmişdi. Ögey babamız indi gülümsəyir. Bizi bir-bir süzüb öz aləmində sanki nəsə nəticə çıxarırdı. Fikirləşirdim. Görəsən nənəm gilin evi kənddən niyə bu qədər araldı? Ögey baba düşüncəmi oxuyurmuş kimi söhbətə başladı. Bu ev böyük iş üçün xidmət edir. Biz də həmin işin xidmətçiləriyik. Maraq güc gəldi. Soruşdum. Hansı iş üçün? Ögey baba sanki bu suala bənd idi. Halpa əvvəldən tikilməyindən, burda məskən salmaqlarından tutmuş, evin bütün tarixini danışdı. Yorucu sözlərini dinləməkdən əsləməyə başlamışıq. Dediklərindən yaddımda qalan bu oldu ki, evin aşağısından axan çay boyunca el arasında müqəddəs sayılan hansısa dağın zirvəsinə yol gedir. Həmin daha gedən yolçuları Allah rızasına qonaq etmək üçün bu ev tikilib. Və evin sakinləri, yəni nənəm və ödey babam Könüllü olaraq onlara xidmət etməyi öhdələrinə götürüblər. Süfrəni yığandan sonra nənəm bizə evin digər otaqlarını göstərdi. Otaqların suvaqlı divarlarından çox canlı rəngləri olan naxışlı xalçalar asılmışdı. Görünür xalçalar da evlə həmyaş idi. Nənəm o xalçalara göstərəndə dedi ki: "Hamısını ilmə-ilmə özü toxuyub." O bir otağa keçəndə divardakı bir rəsmi görüb sarsıldı. Qorxudan az qala ürəyim dayanacaqdı. O idi. Yuxumdakı qadın. Nənəmə bənzəmirdi. Bu başqa qadın idi. Çuxura düşmüş gözlərində acı kədər olsa da, çöhrəsindən, baxışlarından qətiyyət yağırdı. Elə bil həyatın keşməkeçliyi, ağrı acılı günlərinə qarşı mərd mərdanın rəsmilə dayanmışdı. Kimdi bu qadın? Niyə onu yuxuda görürdüm?